İngiltərə alimlər aşkar ediblər ki, magnet rezonans tomografi aparatı ilə idarə olunan magnet topları xərçəng kişilərini məhv etmək üçün istifadə edilə bilər. London Universitetinin alimləri kürəcək ölçüsündə magnet topunun xərçəng hüceyrələrinin mərkəzinə göndərilə biləcəyini aşkar ediblər. Xərçəngin diaqnozu üçün istifadə edilən MRT aparatı sıçanlar üzərində də sınaqdan keçirilib. Xromlanmış polad magnet top sıçanın bədəninə yönəldilib. Magnet top 45 saniyədə 55 dərəcə istiliyə çatdıqdan sonra hədəflənən partlayışla yaxınlıqdakı sağlam toxumalara zərər vermədən xərçəng hüceyrələrini sürətlə məhv etdi. Bildirildi ki, sıçanların topu işə doğru yönəltməsi, partlatması və daha sonra nüvəni çıxarması 5 dəqiqə çəkdiyi halda insanlar üçün 30 dəqiqə çəkəcək. Donuzların beynində də sınaqdan keçirilən cihazın bu il prostat vəzi xərçəngi xəstələri üzərində də sınaqdan keçirilməsinə başlanacağı bildirilib. Bununla belə, alimlər cihazın istənilən xərçəng xəstəliyində də istifadə oluna biləcəyini bildirirlər.